Xaçmaz şəhərindən Xudata gedən daha bir yolu göstərmək istəyirəm sizə. Bax, dəmir yolu keçidindən keçirik. İzmaylovka adlanan hissəsinə Xaçmazın dəmir yolunun alt hissəsinə. Keçdikdən sonra dərhal sonra sol tərəfə, elə dəmir yolunun kənarına gedirik. Şimal istiqamətində, yəni Xudat istiqamətində qarşıda varsa 1 kilometr sonra kilsə var. Kilsənin yanından dəmir yolunun lap kənarına yol var. İndi onu da çəkəcəm siz üçün. Oradan gedirsən. Bax, təxminən buradan dönürük. Yəni dəmir yolunun artıq tam kənarı ilə və yaxuddan İzmaylovkanın içərisindən gedirdik. İndi dəmir yolunun tam kənarına. Bax, burada müqəddəs möcüzəvi Nikolay kilsəsi var. Xaçmazdakı Rus kilsəsi, Pravoslav kilsəsi var. Buradan bax artıq dəmir yolunun kənarına yol var. Və buradan da əsas, yəni bizim Xudata getməyə, Xudat istiqamətində getməyə mane olan Qudyal çay körpüsü dağılıb. Qudyal çay maneəsini bax burada göstərəcəm necə keçirik. Burada çayın üstündən müvəqqəti kiçik körpü düzəldilib. Burada elə dəmir yol çayın üzərində çayın axıb keçməsi üçün su keçidi tikilir. O tikinti işləri ilə əlaqədar burada müvəqqəti körpü düzəldiblər və biz də bu körpüdən istifadə edirik. Bura həmin körpüdür, düzdür, dardır, bir maşın keçə bilir. Amma əsas odur, bizim üçün yəni Xudat istiqamətə gedən yolu xeyli qısaldıb. Bu yolda gedəndə hara getmək olur? Əsasən dəmir yolunun alt hissəsindəki kəndlərin hamısına getmək olur. Buradan təxminən Çiləgirə kimi, Çiləgir, Nərəcana kimi getmək olur. Bir neçə yerdən çıxa bilərsiniz. Məsələn, əsas yola, Gəndov yalama yoluna da bir neçə yerdən çıxmaq olar. Birinci çıxış, bax bu körpüdən keçdiniz Qudyal çaydan. Artıq bir neçə yüz metr sonra Xaspalatoba kəndinə yəni keçə bilərsiniz. Yəni Xaspalatoba kəndindən gedib Qımıl yolundan, yəni Xudat Xaçmaz yoluna çıxa bilərsiniz. İndi mən həmin yaxınlaşırıq həmin yerə, görürsüz solda maşınlar bu yola çıxırlar. Bax, bura Xaspalatoba kəndinə keçiddir. Buradan Xaspalatobanın kəndinə gedib Qımıl yoluna çıxmaq da olur. Növbəti keçidsə Müşkür kəndindəndir. İndi onu da çəkəcəm. Oradan da yəni bu yolla gedib həmin Müşkür kəndinə keçən keçiddən keçib, dəmir yol keçidindən gedib Gəndov yalama yoluna, yəni Müşkür Palovka kəndindən də belə deyək köhnə adına həmin yola çıxa bilərsiniz. İndi həmin keçidi də göstərəcəm. Palovka kəndinə iki keçid var. Yəni bu yoldan, həmin keçiddən dəmir yol keçidindən keçib arsa 1 kilometr, 2 kilometr gedib Gəndov yalama yoluna çıxa bilirsiniz. Bu yolda da yəni hərəkət
Qımılqışlaq, Armud Padar, Qımılqışlaq o kanal qırağı yoldan hərəkət az intensivdir. Düzdür, buradan daha çox, yəni dəmir yolunun altında olan, dəmir yol belə deyək, xəttinin alt tərəfində olan kəndlərə gedirlər. Onun üçün burada hərəkət intensiv deyil. Biz Nərəcan Çiləgir istiqamətində gedirik, onun üçün bu yol bizim üçün uyğundur. Qarşıda artıq növbəti dediyim Pavlovka Müşkür priyezdidir. Bax buradan bir qatar keçir. Bax buradan sola dönüb arası 1 kilometr yarım, 1 kilometrdən sonra Pavlovkadan çıxmaq olur. Xudat yolu, Xaçmaz Xudat yoluna, Gəndav yalama yoluna. Oradan da yəni rahat şəkildə gedə bilərsən. Yəni İzmaylovkadan gəlib Qudyal çayı üstündən keçib Pavlovkadan Gəndov yalama yoluna çıxa bilərsən. Yəni həmin kəndlərə, yaxın kəndlərə gedənlər buradan istifadə edə bilər. Qabaqda da Pavlovkaya çıxan ikinci bir priyezdə var. Onu da çəkəcəm. Yəni yol boyu bütün iş gedir də, bütün su kanallarının, dəmir yolunun altından keçən su kanallarının, kəndlərə keçən keçidlərin tikintisi davam edir. Yəni Sumqayıt yalama dəmir yol xəttinin tikintisi çərçivəsində işlər görülür. Artıq iki dəmir qoşa dəmir yolu xəttidir burada. Birinin tikintisi bir istiqamətdə tikinti yekunlaşır. Qatarlar həmin reyslərin üzərində hərəkət edir. İndi ikinci hissədə iş görülür. Bax, qarşıdakı da Müşkür köhnə adıyla Pavlovka kəndinə çıxan ikinci dəmir yolu keçididir. Diqqətli olmaq lazımdır. Qorunmayan dəmir yol keçidləridir, amma gün ərzində burada dəmir yolu işçiləri növbə çəkirlər. Yəni tənzimləyirlər hərəkəti. Müşkür kəndindən keçəndən sonra növbəti, yəni mərhələdə Xaçmaz Xudat yoluna çıxa biləcəyiniz məntəqə Çiləgir kəndindəndir. Çiləgir kəndindən də iki keçid var. Biri Tağlı körpünün altından, digəri də əvvəllər Qırmızı körpü adlanan Çiləgirin əsas girişi. Hazırda Tağlı körpüdən keçmək imkanı var. Tam sökülməyib. Yəni imkan var, amma Qırmızı körpüdə tikinti gedir, indi görəcəksiniz. Və son mərhələ isə gedib yəni Nərəcana, Çiləgirdən keçəndən sonra da gedib Nərəcandan artıq yolun başı Nərəcana gedib çıxa bilərsiniz. Nərəcan, Axtala, Uzunov istiqamətində gedə bilərsiniz. İndi qarşıda sizə Çiləgirdən necə çıxmaq olar? Həmin istiqaməti göstərəcəm sizə, bax. Artıq çatırıq. Bu Tağlı körpüdür. Tağlı körpü yol təmir olunarkən onu söküb yenidən tikməyə ehtiyac olmadı. Yəni o vaxtı çox möhkəm tikilib, ona görə də saxlanıldı. Yəni bu Rusiya istiqamətində gedən, yalama istiqamətində gedən hissədir bu qalıb, amma əks tərəfdən Sumqayıt istiqamətində gedən hissədəki körpü sökülüb, hazırda belə demək olar söküntü işləri gedir. Növbəti mərhələdə artıq tikməyə başlayacaqlar. Qabaqda da digər. Yəni burdan da keçib, bu keçiddən keçib yol var. Həmişə açıq olmur, bəzən iş gedəndə bağlı olur.
Gəndob yalama yoluna çıxa bilərsiz. İndi növbəti buradan sonra isə buradan keçdisə bir də Nərəcandan çıxa biləcəksiniz. Nərəcana çıxır artıq bu yol. Bax bu Çiləqirin əsas girişidir. Yenə də Sum yalama istiqamətində dəmir yol keçidi artıq tikilib hazırdır. Əks istiqamətdə tikinti isə hələ ki davam edir. Bax buradan da keçib Nərəcan istiqamətində gedə bilərsiniz. Mənim yolum isə Əsrarəngiz Çiləqir kəndi istiqamətindədir. Ona görə də burada videonu saxlayıram. Yəni bu alternativ yoldan da istifadə edib İzmailovqadan keçməklə dəmir yol xəttin kənarı ilə Xaspoladova, Müşkür, yəni Pavlovka, sonra isə Çiləqir kəndindən və daha sonra Nərəcan kəndindən keçərək dəmir yol keçidlərindən siz Gəndov yalama yoluna, Xaçmaz-Xudat yoluna çıxa bilərsiniz. Qımıl kanal kənarı yoldan daha hamardır. Amma hamısı üçün bu yoldan sərf eləmir. Kimi üçün isə dəmir yolunun altında yerləşən kəndlərə gedənlər üçün daha rahatdır. Bu qədər.